Dəyərli izləyicilərimiz, bütün əşyaları ilə birlikdə 6 saylı məktəbin tam yaxınlığında belə bir evimiz çıxıb satışa. Evimizin qiyməti 75 min manatdır, sənəd paket kupçadır. Evimiz çox keyfiyyətlidir, kəməri, fundamenti, hər biri mövcuddur. Bura evimizin bir yataq otağıdır, qonaq otağını göstərdim sizlərə. Bura isə ikinci bir yataq otağıdır. Pəncərələrin qarşısında heç bir maneə yoxdur. Gördüyünüz kimi reşotkalarına qədər quraşdırılıb. Mətbəx mebeli, yəni mətbəxində ən azından bir 5-6 minlik əşya var. 3 mərtəbəli belə mətbəx mebelidir, paltar yuyan maşınına qədər. Bura isə gördüyünüz kimi bu isə xaladelnikidir. Evimizin həyətyanı sahəsinə keçid edirəm. Bura evimizin həyətyanı sahəsidir. Evimizin çöl görünüşünü də göstərəcəm və məktəbə məsafəsini izah edəcəm. Yəni buradan yolun axırından sola döndünüz məktəbdir. Gördüyünüz kimi bu isə evimizin çöl görünüşüdür. Sənədimiz paket kupçadır. Evin də torpağın da kupçası var. Masazırda 6 saylı məktəbin tam yaxınlığında. Məktəbə 300 min. Baxın, bax o göy maşını, axırıncı maşından sola döndünüz məktəbdir. Baxın evimiz çöl görünüşü belədir. Dəyərli izləyicilərimiz, qiymət 75 min manatdır. Suyu, qazı, işığı hər biri daimidir. Kanalizasiya mərkəzidir. Sənəd paket kupçadır. Evin də torpağında kupçası var. Gəlin inşallah ev yiyəsi ilə görüşdürəyin. Real alıcılara endirim olunacaq.